Kəlbəcər rayonunun işğal altına düşməsi o vaxt hakimiyyətdə olmuş Azərbaycan Xalq Cəbhəsinin birbaşa məsuliyyətidir. Bütövlükdə torpaqlarımızın işğal altına düşməsində əsas günahkar Azərbaycan Xalq Cəbhəsidir. Azərbaycan Prezidenti İlham Əliyev bunu xalqa müraciətində deyib. Və bütövlükdə torpaqlarımızın işğal altına düşməsində əsas günahkar Azərbaycan Xalq Cəbhəsidir. Çünki əgər 92-ci ildə onlar qanunsuz yollarla hakimiyyətə gəlməsəydilər, əgər dövlət çevrişi etməsəydilər, ola bilər ki, torpaqlarımızın işğal altına düşməsi olmaya bilərdi. Əlbəttə ki, tarixə qayıdıb nə ola bilərdi, nə olmaya bilərdi demək çox çətindir. Ancaq hər halda torpaqlarımızın işğal altına düşməsində onların birbaşa iştirakı, əli var və bu məsuliyyəti onlar daşıyır. Çünki 92-ci ilin yaz aylarında hakimiyyət uğrunda mübarizə pik həddə çatmışdır. Azərbaycanda daxili çəkişmələr baş alıb gedirdi, xaos, böhran yaranmışdır, siyasi böhran yaranmışdır və hakimiyyət uğrunda mübarizə çox ciddi fəsadlara gətirib çıxarmışdır. Ermənistan isə bundan istifadə edərək torpaqlarımızı zəbt etməyə davam edirdi və Şuşa və Laçının işğal altına düşməsindən sonra vəziyyət kritik həddə çatdı və bundan istifadə edərək Azərbaycan Xalq Cəbhəsi dövlət çevrilişi edərək hakimiyyətə gəldi. Ancaq ondan sonra nə oldu? Ondan sonra bütün səylərini öz laxlamış hakimiyyətini möhkəmləndirmək, ölkəmizdə repressiyalar təşkil etmək, senzuranı tətbiq etmək və digər antidemokratik addımlar atmaq idi. Torpaqlar işğala məruz qalırdı. Mülki əhalimiz öz dədə-baba torpaqlarından didərgin salınırdı. Azərbaycan Xalq Cəbhəsi onun rəhbərliyi ancaq bir məqsədi güdürdü ki, öz ciblərini doldursunlar, öz yaxın adamlarını vəzifələrə təyin eləsinlər və öz hakimiyyətin ömrünü uzatsınlar. Və Kəlbəcərin işğal altına düşməsi, bax, bu çirkin addımların nəticəsi idi. Başqa gün ola da bilməzdi. İndi gənc nəsil xatırlamır, ancaq bilməlidirlər o vaxt Azərbaycana kimlər rəhbərliyi eləyirdi. Hansı bilik sahibləri, hansı səriştə sahibləri, o adamların heç bir təcrübəsi yox idi. O adamlar, o vaxt rəhbərlikdə təmsil olunmuş adamlar, yüksək postlar tutmuş adamlar, bir gün belə heç bir idarəyə, heç bir kiçik bir müəssisəyə rəhbərlik etməmişlər. Onlar ölkəni, xüsusilə böhranlı vəziyyətdə olan ölkəni necə idarə edə bilərdilər? Amma onların vəzifə xərisliyi, tamah, iştah, görməmişlik Azərbaycanı bax, bu vəziyyətə gətirib çıxardı. Baxın, görün, kimlər idarə edirdi Azərbaycanı o vaxt. Parlamentin sədri kiçik elmi işçi idi. Özü də uğursuz bir elmi işçi idi. Dövlət katibi, komsomoldan çıxmış karyerist, özü də sonraki mərhələdə öz liderinə həyənət etmiş, onun kürsüsünə, kreslosuna göz tikmiş, onun ölümünə hamıdan çox sevinmiş və ondan sonraki həyatını sadəcə olaraq xarici dairələrin idarəsi altında keçirən bir adam. Onlardan hansı idarəçilik gözləmək olardı? Onlardan hansı vətənpərvərlik gözləmək olardı? Hansı peşəkarlıq gözləmək olardı? Xarici İşlər Naziri, heç bir dildə danışa bilməyən təsadüfi bir adam, fizika müəllimi, hansı ki, ümumiyyətcə başa düşmürdü ki, xarici münasibətlər nədir, beynəlxalq norma prinsiplər nədir. Sadəcə olaraq turist kimi ora-bura gedirdi və ağzına gələni danışırdı. Müdafiə naziri, riyaziyyat müəllimi. Riyaziyyat müəllimi müdafiə naziri ola bilərmi? Məhz bu riyaziyyat müəllimi Şuşanı düşmənə təhvil verdi. Deyirdi ki, Şuşa əldən gedərsə başıma güllə vuracaq. Bugünə qədər orada-burada sülənir.
Şuşanı biz qaytarmışıq. Biz. Siz satmışsınız onu. Xalq xainləri. Daxili İşlər Naziri. Quldurluq başalıb gedirdi. Jurnalistlər həbs olunurdu, döyülürdü. Canlı efirdə maşınların baqajnikinə atılırdı. Buydu Azərbaycan Xalq Cəbhəsinin rəhbərləri. Başnazir, elmi kommunizm üzrə kiçik elmi işçi idi. Baxın, bu təzadlara baxın. Bazar iqtisadiyyatı prinsiplər əsasında ölkə iqtisadiyyatını qabağa aparmağa məcbur olan adam elmi kommunizm üzrə elmi işçi idi. Hansı idarəçilik, hansı islahatlar, hansı müdafiə qabiliyyəti təmin oluna bilərdi. Və bizim dərdimiz də faciəmiz budur ki, təsadüfi adamlar hakimiyyətə gəldi, hakimiyyəti qəsb etdi qanunsuz yollarla və ölkəmizi uçuruma aparırdı. Uçuruma aparırdı. Əgər Heydər Əliyev haqqın tələbi ilə 93-cü ildə gəlməsəydi, Azərbaycan nəinki öz qalan torpaqlarını itirəcəkdi, ümumiyyətcə dövlətçilik əldən gedəcəkdi. Və öz laxlamış hakimiyyətini saxlamaq üçün vətəndaş müharibəsini başladılar. Öz əskərlərini əsir götürmüşdülər. Gəncəni bombalamışdılar. Bunu heç kim unutmasın. Və bilməyənlər bilsinlər. Və gənc nəsil bunu bilsin. Kim bizi bu bəlaya soxdu? Kim bu bəlanın səbəbkarıdır? Kim 1 milyon insanın ağır vəziyyətə düşməsinin səbəbkarıdır? O vaxt ki, Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti. Onlar əslində indi paralel aparsaq, onların obrazı elə bir kollektiv Paşinyandı onlar. Savadsız, biliksiz, İradəsiz, qorxaq, fərari, idarə etmədə heç bir təcrübəsi olmayan, xarici dairələrin təsiri altında olan, onların əli ilə idarə olunan və öz ölkəsini məhv edən. Bax, kollektiv Paşinyandı onlar. Onları tanımayanlar, əgər onlar haqqında hər hansı bir təsəvvür yaratmaq istəsələr, bax, Paşinyana baxsınlar. Onun addımlarına baxsınlar və o vaxt onun simasında o vaxt Azərbaycan Xalq Cəbhəsinin və ölkə rəhbərliyinin simasını görəcəklər.